Türkiyəli müğənni Doğuş, Türkiyəli prodüser aparıcı Armağan Çağlayanın şimdiki aklım olsaydı verilişinin qonağı olub. İfaçı proqramda aparıcı Xoşqədəm Hidayət qızı ilə necə tanış olduğu və evlilik təklifi etdiyi andan danışıb. Məni Xoşqədəmin proqramına dəvət etdilər. Mən də hesab atdım ki, bu qədər göndərsəniz gələrəm. Göndərdilər, mən də getdim. Proqramdan bir gün əvvəl əlilliyi olan uşaqları görməyə getdik. Xoşqədəmin uşaqlara olan münasibəti məni heyran etdi. Çox ürəkdən səmimi idi. Canlı yayımı etdik. Verilişdən çıxandan sonra Xoşqədəmə, sən mənimlə evlən dedim. Manyaqsan, niyə səninlə evlənim deyə cavab verdi. Söylədim ki, evlən də nə olacaq ki? Eləcə aramızda zarafat etdik. Evlənmək elə o dəqiqə olur ki, deyə soruşdu. 6 ay normal yazışdıq. Sonra konsert olduğunu və gələ bilib bilməyəcəyimi soruşdu. İşim budur, niyə gəlməyim dedim. Komandamla yenə gəldik Bakıya. Konsertdən 3 gün əvvəl çatdıq. Bir gün əvvəl də Azərbaycan şəhid verdi. Dedim ki, həyatda bu konsertdə çıxış etmərəm. Türkiyə ya Azərbaycan, nə fərqi var? Şəhid olan bir yerdə atlanıb düşüb, göbək atıb rəqs edəcəyik. Pulu da vermişdilər. Məşqlərə getdim. Xoşqədəm soruşdu ki, məşq etmirsiniz, axşam konsert var. Dedim, nə konsert, xəbərləri izləmirsən, harda yaşayırsan sən? Konsert verə bilmərik. Ağlayıb boynuma sarıldı. Soruşdu ki, mənə evlənmə təklif etmişdin, keçərlidir, keçərlidir deyə cavab verdim. Onda qəbul edirəm, söylədi. O qədər vətəninə, millətinə bağlıdır ki, bunu izah edə bilmərəm. Beləcə evliliyə ilk addımımızı atdıq. Dedilər, 3 ay sonra bunlar boşanar. Sonra 6 ay, 1 il olmaz, 2 ilə dəqiqdir boşanacaqlar. 2 oğlum oldu. Məni idarə etməyi bildi, sağ olsun. Çünki çətin adamam. Ailədə yaşamamış biri nə qədər ailəyə bağlı ola bilər ki? Məni bu mövzuda düzəltdi.